Bu sene bir ömür kazanç yeri saydım. Bizim için çetin diye bir şey yoktu. İş öğrendirik. Buyursunlar gelsinler. Mən 2 ay öncə məşğulluğa müraciət etdim işsiz kimi və məşğulluqda tikiş sahəsində həvəsim olduğunu bildirdim və məni Allianz Tekstilə bura yönləndirdilər. Mən artıq 2 aya yaxındır ki, buradayam. Belə deyim, mən gələndə burada tikişə aid heç bir şey bilmirdim. Yəni sıfırdan istəyir tikiş, istəyir maşınla davranma qaydaları, hamısını sıfırdan öyrəndim. Hər bir şeyi yəni çox gözəl səviyyədə öyrənmişik. Öyrənməyə də davam edirik. Müəlliməmiz göstərir, bilmədiyimiz bir şey belə, yəni biz rahatlıqla öyrənə bilirik. Və qadın kollektivdir. Yəni bir qadın üçün bundan gözəl sənət nə ola bilər? Heç bir şey. İki ay kurs müddətimiz oldu, sonra artıq öyrəşdik və briqada şəklində çalışmağa başladıq. 5 aydır burada çalışıram, gözəl bir sahədir həqiqətən. Qadın hər zaman ayağı üstə durmağı bacarmalıdır. Bu peşə də ən gəlirlik, ən qazancılı bir peşədir. Bu üçüncü kursda, axırıncı, dördüncü kursu da yığırıq. Birinci kursumuzda 13 nəfər idi, ikinci kursumuzda 12 nəfər. Üçüncü kursumuzda 11 nəfər. İnşallah 15 nəfər planlaşdırmışıq. Yığa onlar gəlsin, götürək. Çox gözəl sənətdir. Dərzi sənəti evində də dərzi ola bilir, işində də. Bir ömür onların buradan gəlirləri var, gəlir yerləridir, gəlir mənbəhləridir. Bizim Dövlət Məşğulluq Agentliyi ilə artıq bir ilə yaxın şey fəaliyyətimiz davam edir. Dördüncü mərhələdəyik hal-hazırda. Əlavə olaraq birgə maliyyəşmənən, yəni bəzi işlərimiz var ki, təxminən ona yaxın işlərimiz Dövlət Məşğulluq Agentliyinin bərabər birgə maliyyəşməsi ilə bizdə fəaliyyət göstərirlər. Bizim fəaliyyətimiz tək bununla bitmir. İnşallah biz yaxın gələcəkdə Dövlət Məşğulluq Agentliyi ilə bərabər çalışmağı düşünürük.